arıqlamaq üçün idman etməyə başlayan, köklükdən əziyyət çəkən adamın yaşı, xroniki xəstəlikləri və xəstəliklərin simptomları mütləq nəzərə alınmalıdır. İnsan bədəni və beyni hərəkət etmək üçün yaradılıb. Bir çox hərəkət etməyən canlıların beyni yoxdur. Bədən hərəkət edirsə, beyin öz həqiqi funksiyasını yerinə yetirmiş olur. Uzun müddət oturub diqqətinizi cəmləməyi tələb edən bir işlə məşğul olduğunuz zaman bir müddətdən sonra beyin bağlanır və diqqətinizi toplaya bilmirsiniz. Uzun müddət və müntəzəm olaraq idmanla məşğul olmaq bədənimizdə qalıcı dəyişikliklərə səbəb olur. Daimi idman immunitet sistemini gücləndirir və hormonal tarazlığı təmin edir. Xüsusilə serotonin və endorfin hormonlarında yumşaq və uzun müddətli artıma səbəb olur. Bu hormonların yüksək səviyyələri insanı daha enerjili, xoşbəxt və tam hiss etdirir. İdman piylənmədən əziyyət çəkən insanların normal bədən ölçüsünə daha sağlam və estetik olmağı üçün ən vacib üsullardan sayılır.